Hoş gördük ya siz izleyiciler. Bugün sizinle Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin növbəti təlim saatı da görüşünüzdəyik. Bugünkü mövzumuz heyvanların identifikasiyası və qeydiyyatı sistemi haqqında olacaq. Təlimin birinci yarısında çalışacağım sizi bu sistem haqqında məlumatlandırım. İkinci hissəsində isə artıq sizin suallarınızı cavablandırmağa çalışacağım. İlk öncə identifikasiyanın tarixi haqqında bir qədər məlumat vermək istəyirəm. Hələ eramızdan əvvəl 18-ci əsrdə identifikasiya dair ilkin yazılı məlumatlar mövcuddur. Həmən dövrlər üzrə əsasən heyvanların identifikasiyası heyvanın kiməsə məxsus olmasının təsbit edilməsi üçün həyata keçirildi. Amma zamanla heyvanların yalnız qeydiyyatı yox, onlara aid olan bir çox fərdi məlumatların da qeydiyyatının aparılması və izlənilməsi zərurəti yarandı. Və ən əsası isə hal-hazırda heyvanların identifikasiyası ilk növbədə heyvan xəstəliklərinin qarşısının alınması, onların mənbələrinin və yayılma yollarının müəyyən edilməsi, eyni zamanda heyvanın fərdi məlumatlarının cəmləşdirilməsi və bunun hesabına vahid kod birləşərək idarə edilməsi nəzərdə tutulur. Azərbaycan Respublikasında heyvanların identikləşdirilməsi və ya kodlaşdırılması Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyinin tərəfindən həyata keçirilir. Bunun üçün əsas iki qanunverici akt münasibətlər formalaşır. Birinci baza Azərbaycan Respublikası Baytarlıq haqqında qanunun 26.1 maddəsidir ki, burada da heyvanların xəstəliklərinin aparılmış profilaktik tədbirlərin nəzarət edilməsi məqsədilə identifikasiyanın məcburi olması vurgulanır. İkinci normativ aktı isə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2007-ci il 19 saylı qərarıdır. Bu qərar isə artıq identifikasiyanın həyata keçirilmə qaydalarını müəyyən edir. Qeyd olunan hüquqi normativ bazanın və yaranan qida təhlükəsizliyi zərurətlərini nəzərə alaraq Azərbaycan Respublikası Qida Təhlükəsizliyi Agentliyi, Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi yanından Aqrar Kredit və İnkişaf Agentliyi ilə vasitəçiliklə Dünya Bankının dəstəyi sahəsində heyvanların identifikasiyası və qeydiyyatı sisteminin qurulmasına nail olmuşdur. Artıq bu fəaliyyətlər cari il üzrə yekunlaşmaq üzrədir. İKS-in əsas vəzifələri fermadan süfrəyədək məhsulların, heyvandarlıq məhsullarının izlənməsini təmin etməkdir. Və belə deyək, hər bir məhsulun hansı heyvandan istehsal olunmasının dəlilli olması və ya geriyə doğru məlumatları izləyərək hər hansı bir baş vermiş xətanın gələcəkdə baş verməməsi üçün nəzarət mexanizmlərinin qurulması baxımından yəni üzərinə düşür və belə bir digər istiqamət vəzifəsi də var ki, hər hansı bir emal sahəsində gələn məhsul, heyvandarlıq məhsullarının istehsalına sərf olunan xam mal haqqında da məlumatlar artıq izlənilə bilən olacaq. Ümumilikdə heyvanların identifikasiyası və qeydiyyatı sisteminə daxil olan bir çox məlumatlar var. Bunlardan bir neçəsinin, yəni əsaslarının adlarını keçirəm. Bunlar heyvanların fərdi məlumatlarıdır, onların keçirdiyi xəstəliklərdir, həyata keçirilmiş profilaktika müalicə tədbirləridir. Bunun üçün istifadə olunan baytarlıq preparatlarıdır, heyvanın məhsuldarlıq göstəriciləridir, ixal-ixrac proseslərinə dair məlumatlardır və s. Məlumatlardır ki, bunlar öz-özlüyündə müxtəlif sahələr üzrə təhlillərin aparılması və yekun qərar qəbul edilməsi və ya hər hansı bir prosesin idarə edilməsi üçün çox vacibdir. İdentifikasiya vasitələri haqqında bir qədər incələsək, belə deyək də, uzun müddətdir mənə tarixi bir məlumat
məlumat da verdim ki, müxtəlif üsullardan istifadə olunub. Onlardan rəngləmə üsulu, qulaq kəsmə üsulu, qaynar və ya soyuq damğa üsulları çox geniş yayılmışdır. Amma artıq bu üsullar həm etibarlılıq baxımından o qədər də tələblərə cavab vermir, həm də eyni zamanda heyvan rifahı üçün zərərli bir növlərdir. Ona görə də bir növ ehtiyac üzündən yaranan müasir identifikasiya vasitələri var ki, bunlar da olaraq heyvanın sağlamlıq vəziyyətinə və ya onun gündəlik rifahına mənfi təsir göstərmədən öz üzərinə düşən funksiyanın yerinə yetirilməsini təmin edir. Bu vasitələr vizual bir kalar, radio tezlikli bir elektron bir kalar, çiplər və bolluçlardan ibarətdir. Bir qədər məlumatlandırım sizi. Bu vasitələr heyvanlara tətbiq olunmaqla onların gündəlik, belə deyək də, faaliyyətində mənfi təsiri olmayan vasitələrdir. Və ona görə də bunların müasir istifadəsi aktualdır. Və təbii ki, bütün bu vasitələr beynəlxalq standartlara cavab verməlidir və bu standartları formalaşdıran heyvan qeydiyyatı və heyvan qeydiyyatı üzrə beynəlxalq komitə vasitəsi tərəfindən aparılır. Burada heyvanın istər qeydiyyat qaydaları, istər onun məhsuldarlıq göstəricilərinin, istər digər göstəricilərinin hər birinin qeydiyyatı üzrə beynəlxalq standartların bir toplusu formalaşır və eyni zamanda bu standartlara riayət olunması artıq beynəlxalq ticarətin asanlaşmasına gətirib çıxardır. Burada təmsil olunan identifikasiya vasitələri üzrə bütün göstəricilər, istər ölçü, istər hazırlandığı material, istər tətbiq sahəsi, istərsə də radio tezlikləri də daxil olunub. Hər biri standartlar və bu standartların əsas məqsədi bəs heyvan sağlamlığına zərər verməməkdən ibarətdir. İdentifikasiyanın əsas prinsiplərindən biri verilən identifikasiya kodunun unikallığının qorunmasıdır. Həmin məsələ artıq sistem tərəfindən öz həllini tapır. Bax, artıq bu kağız üzərində nəzarət olunur bir məsələ deyil. Və bunların da elektron qaydada mərkəzi bazadan idarə olunması keçirilir və heç bir kod digər dilə üst-üstə düşə bilməz. Hər bir öz-özlüyündə unikal olaraq qorunma prinsipinə əsasən tətbiq edilir. Eyni zamanda ölkəyə daxil olan heyvanlar baxımından da tələblər belə qoyulur ki, bütün heyvanlar müəyyən olunmuş tələblərə uyğun olan identifikasiya vasitələri təmin olunsun. Və bu tələb də yenə də ölkə daxilində identifikasiyanın qorunmasına, tamlığına imkan verəcək və ən sonuncu və bizim respublikamız ən aktual hal-hazırda olan standartlara uyğun olmayan identifikasiya vasitələrinin istifadəsinin qarşısının alınmasıdır. Bununla ki, növbəti dövrlərdə artıq biz identifikasiyanı respublika üzrə həyata keçirməyə başlayanda, yəni növbəti ildən itibarən artıq bu identifikasiya vasitələrinin istifadəsində qarşı alınacaqdır. İdentifikasiya vasitələri bayaq da qeyd elədim ki, yəni hətta xaricdən idxal olunan heyvanlar da varsa, bunlarda da beynəlxalq standartların gözlənilməsi bir tələb olaraq qoyulmalıdır. Və slaytlarda müşahidə elədiyiniz, belə deyək də, heç bir unikallıq xüsusiyyəti özündə daşımayan identifikasiya vasitələri təsvir olunub. Yəni, gördüyünüz kimi, hətta bir heyvanda müxtəlif və heç birində standarta cavab verməyən vasitələri də var. Bunlar vasitəsilə təbii ki, heyvanın məlumatların toplanması, onların məhz bu heyvana aid olmasının və ya eyni nömrəli başqa bir heyvana aid olmasını ayırd etmək mümkün deyil. Ona görə də bu nümunələr standarta uyğun deyil və bunun istifadəsi də mənasızdır. Yəni,
əhəmiyyətini bildirir. Vizual bir kalar. İntensifikasiya vasitələrindən yaranmaq üçün istifadə olunan, ən çox istifadə olunan bir növdür. Bunun bir tələbləri var. Bu tələblər nədən ibarətdir? Hal-hazırda beynəlxalq alanda 12 İdentifikasiya vasitəsi olan vizual olunur. Təbii ki, dövlətin ehtiyacı və belə deyək, istifadə müddətindən asılı olaraq bu lazım gəldikdə 13 rəqəmə, 14 rəqəmə də yüksəldilməsi gözlənilə bilən bir həddir. Hal-hazırda bütün dünya üzrə istifadə olunan hədd 12 hədlidir. Bu identifikasiya kodunun özünün faktiki 3 hissəsi var. Birinci hissə, birinci iki hədlə identifikasiya vasitəsində hansı dövlətə məxsus olmalı ifadə verir. İkinci hissə hansı növ heyvana aid olmalı ifadə verir. Bu üçüncü həddə müəyyən olunur identifikasiya nömrəsində və sonrakı hədlər 9 və ya deyək ki, başqa bəzi dövlətlərdə və ya gələcəkdə artıq ola biləsi qədər ola bilər. O bilsin ki, yəni arta bilsin və belə götürdükdə bu ardıcıl sıra nömrəsidir. Yəni 0-1-dən başlayır, 9-99, 9-9 olaraq yekunlaşa bilər. Lazım gəldikdə dediyim kimi həd artırıla bilər. İkinci Qaramalda tətbiq olunan identifikasiya vasitəsi növü radio tezlikli identifikasiya vasitələridir. Bunlar da artıq beynəlxalq standartlar üzrə tətbiq olunan hədd 15 həddən ibarətdir. Yəni bu kodda əks olunan informasiyada birinci 3 hədd ölkə kodunu müəyyənləşdirir. Azərbaycan üçün bu ölkə kodu ISO standartlarına uyğun olaraq 031 müəyyən olunub. Sonrakı 3 hədd, yəni 4-cü, 5-ci, 6-cı hədlər artıq istehsalçının kodunu müəyyən edir. Bəs son burada qalan 9 həddin birincisi, yəni 7-ci hədd yenə heyvanın növünü ifadə edir və sonrakı 8 hədd sıra nömrəsini ifadə edir. Nəzərə alsaq ki, elektron radio tezlikli bir kalanın istifadəsi bir qədər bahalıdır və bir o qədər də yer verilmir. Bu hədd kifayət qədər böyükdür və 10 illiklərlə bir dövlətə yetəcək qədər bir həddir. Növbəti slaydımız artıq bu bir kalara qoyulan texniki tələblərdir. Bu texniki tələblər faktiki olaraq ölçü, hazırlandığı material, forma, üzərində yazıların ölçüləri, yerləşmə qaydası və s. kimi məlumatları özündə əks etdirir və bu tələblərin riayət olunması ölkəmizdə mütləqdir. Növbəti tələblərimiz deməli mən qeyd elədiyim, yəni açıqlamasıdır. Onun necə formalaşaraq aparılır. Və ən əsası hansı identifikasiya vasitələrindən necə istifadə edilməli məsələsidir. Qaramalda burada bir neçə yanaşma mümkündür. Hər iki vizual bir kodu istifadə edə bilərik və ya biri vizual, biri elektron bir kod olaraq istifadə edə bilərik. Və burada qoyulan tələb nədən ibarətdir? Əgər vizual və ya elektron bir kodan istifadə edirsə, elektron bir kod sağ qulaqda yerləşdirilməlidir heyvanın. Vizual bir qıyıda sol qulaqda yerləşdirilməlidir. Bunun belə yanaşılmasının əsasından ibarət ki, oxuyucu vasitələrin bir istiqamətdə qoyaraq heyvanların qısa müddət ərzində həm sayılması, həm də qeydə alınması imkanı yaransın. Artıq bir heyvana iki istiqamətdə elektron daşıyıcının oxuma zərurəti yaranmasın. Keçdik növbəti slayda. Burada artıq identifikasiya vasitələrinin tətbiqinə hazırlığa dair slayd yer alıb. Gördüyünüz bu applikator hal-hazırda elektron bir kanın vurulması üçün hazırlanır. Və bir kan gördüyünüz qaydada applikatora yerləşdirildikdə özünün iki hissəsi var. Bir kanın bir erkək milli hissə və dişi dəlikli hissə. Gördüyünüz kimi aplikatora yerləşdirilir
Və heyvanın qulağının identifikasiya üçün hazırlanması prosesidir. Yəni bu istənilən halda bir cərrahi, pişik də olsa bir cərrahi əməliyyatdır. Yəni qulaq deşilir. Və burada təbii ki, aseptik qaydalara riayət olunmalıdır, heyvanın qulağı təmizlənməlidir və zərərsizləşdirilməlidir və ondan sonra tətbiq olunmalıdır. Qulaqda yerləşməsinə dair burada təsvir olunub. Birinci gördüyünüz üç yerləşmə faktik olaraq səhv yerləşmələrdir və heyvanı bir qədər narahat edəcək bir əsas yaradır. Eyni zamanda əməl sahibi yerləşdirilən qalarda iltihaba səbəb olma riski daha yüksəkdir. Ona görə də bir qanı vurarkən qulağın heyvanın iç tərəfindən baxdıqda mərkəzinə doğru iki nöqtə müəyyən olunub və o iki nöqtələrdən birinə vurulması məqsədə uyğundur. Bu sahələr qan damarlarından azad olan bir sahədir və heyvanda əlavə olaraq hər hansı bir narahatlıq yaranmasına imkan verir. Burada da eyni olaraq tam üç variantda vurulması təsvir olunub. Hər birinin necə riskli olmağını artıq sadəcə olaraq görmək də mümkündür. Qulağın asancılığına da səbəb ola bilər. Digər ətrafdakı əşyalarda ilişmə səbəbi də ola bilər. Amma normal vurulan bir qaz bu risklərdən nisbətən azaddır. Burada da yenə də aplikatorun qulağa nəzərən tətbiqi göstərilir və burada qeyd eləmək lazımdır ki, qulaq aynasının dişi bir qab vurulur, arxa hissəsinə erkək hissə vurulur və bu zaman aplikatorun düzgün yönəldilməsi vacibdir. Artıq identifikasiya vasitəsi vurulmuş heyvan təsvir olunub və dediyim kimi sağ tərəfdə radiotezlikli identifikasiya vasitəsi, sol tərəfdə isə vizual vasitə vurulub və bu da beynəlxalq tələblərin bir hissəsidir və növbəti mərhələ artıq identifikasiya tətbiq olunmuş heyvanlarda 5-ci, 7-ci gündə onların qulaq nahiyəsi müayinə olunmalıdır. Hər hansı bir patoloji proses varsa müvafiq müalicə profilaktik tədbirlər həyata keçirilməyinə ehtiyac duyulabilir və artıq identifikasiya aparan şəxslər bu barədə diqqətli olmalıdır. Atların izini bildiğimiz kimi heyvanların içinde en kıymetli heyvanlar atlardır. Ve atların izini çıkartması demek olar ki izini çıkartmanın başlangıç bir noktası olur. Ve bunlar da olan ben ne kadar bildiğim vasıtalardan en masır olan çiftlerdir. Hemen çiftler radyo tezliğe maliktir, çok kişiye ölçüdedir. Və atın bunun orta nahiyəsində yerləşdirilir. Həmən kodlaşma da bayaq qeyd elədiyim ki, beynəlxalq olaraq hazırlanır. Atın kodu, heyvanın növ kodu və ardıcıl sıra nömrəsindən ibarət olur. İlk növbədə atların identifikasiyasını aparmamışdan qabaq sol nahiyədə identifikatının olub olmaması barədə yoxlama aparmaq lazımdır. Ola bilsin ki, heyvan qabaqki dövrdə identifikasiya olunub. Əgər olunubsa, müəyyən etmək lazımdır. Artıq əmin olandan sonra ki, heyvan identifikasiya olunmayıb, heyvanı identifikasiya üçün hazırlamaq lazımdır. Bunun üçün boynun üçdə birini üçə böldükdə orta nahiyə sahəsində yalının tam bir qədər nahiyədə olan hissədə təmizlik işi aparılmalıdır. Təmizlik işi aparılmalıdır. Burada məqsəd boynun həmən hissəsindən keçən həndə identifikatorun yerləşdirilməsidir. Bunun məqsədlə İlk öncə həmən sahənin bir qədər ağrısızlaşdırılması aparıla bilər
Yani ağrı çekici maddelerini olan vurulmasıyla bu pratikte yüngülleştirmiyorlar. Ve artık böyle deyək de, hemen sahə kırılmalıdır, temizlenmelidir, antiseptiklenmelidir ve ağrı kesici vurulduktan sonra zəhmət olmasın növbəti slaydı. Hemen nahiyede olan vətərə bu əllə hiss olunur. Yani bunu baytar mütəxəssisləri etməlidirlər və hemen sahədə olan vətərin daxilinə identifikasiya vasitəsi yeridilməlidir. Təbii ki, yeridildikdən sonra da hemen sahə yenə də işlənilməlidir və işlənildikdən sonra xüsusi oxuyucu vasitə ilə yenidən onun okunması vacibdir və həmən okuma zamanı olan kod artık arttan identifikasiya üçün unikal heyvana məxsus olan bir kod olacaq. Növbəti mərhələmizə dair məlumat verəcəm. Artık bu mərhələ heyvanların identifikasiyasının fiziki olarak həyata keçirildikdən sonra, yani identifikasiya vasitələrinin heyvanına tətbiq edəndən sonra onların informasiya məlumat sisteminə, yani heyvanların identifikasiyası və qeydiyyatı sisteminə daxil edilmə mərhələsi başlayır. Burada gösterilen elektron resursda yerləşən məlumat bazasının giriş vasitəsilə sisteme daxil olur. Sistem onu qeyd eləməliyəm ki, ixtisaslı tərəfindən istifadə üçün nəzərdə tutulur. Burada əsasən baytar həkimləri, zootexniklər və heyvandarlıq üzrə ixtisaslaşmış peşə sahiblərinin istifadəsinə icazə verilir. Sahibkarlar artıq öz fəaliyyətlərində bu sahələrdə çalışan deyək ki, mütəxəssislərlə müqavilə əsasında sistemlərin istifadə edə bilir. Və bu sistemin imkanları nədir? Birincisi, hər sistemə daxil olan hər bir şəxs üçün müəyyən bir rol məhdudiyyəti var və ya səlahiyyəti var. Həmin rol məhdudiyyəti və səlahiyyəti daxilində informasiyanın daxil edilməsi, onun idarə edilməsi və ya hər hansı bir hesab aparatının əldə edilməsi ixtiyarı verilir. Növbəti slaydda burada göstərilən məlumatlar nədən ibarətdir? İlk növbədə qeydiyyat prosesi başlayır. Şəxslərin qeydiyyatından, bu fiziki şəxs də ola bilər, hüquqi şəxs də ola bilər. Artıq şəxsin qeydiyyatı olunduqdan sonra ona dair olan iki kateqoriya məlumat var. Biri məcburi kateqoriya məlumatlardır, ikincisi isə arzu olunan kateqoriya məlumatlardır. Əgər məcburi kateqoriyaya aid olan məlumatlar daxil edilməzsə, sistem ümumiyyətlə yadda qəbul etmir bu məlumatları. Ancaq arzu olunan məlumatlardan söhbət gedirsə, onlar növbəti mərhələlərdə də daxil edilməsi mümkündür. Şəxsləri qeydiyyata aldıqdan sonra növbəti mərhələ həmin şəxslərə məxsus olan heyvandarlıq obyektlərinin qeydiyyatı. Heyvandarlıq obyektləri deyəndə yalnız heyvandarlıq təsərrüfatları yox, həm kəsim məntəqələri, həm utilizasiya müəssisələri, həm toplama məntəqələri və ümumiyyətlə heyvandarlıqla bağlı ola biləsi bir çox sahələr öz əksini tapa bilər sistemdə. Heyvan bazarıdır, zoomagazinlərdir, həmçinin. Artıq bu mərhələdə obyektin qeydiyyatı aparıldıqda, obyektə dair məlumatlar öz əksini tapır. Burada da yenə də məcburi məlumatların doldurulması var və arzu olunan məlumatların doldurulması var. Məcburi məlumatlar olmadan sistemə daxil etmək mümkün deyil. Arzu olunan məlumatlar isə sonrakı dövrlərdə yenə də əlavə edilməsi mümkündür. Və bu sistemin digər bir imkanı da var ki, artıq qeydiyyata aldığımız hər hansı bir obyektin coğrafi məkan sistemində
Konkret noktasının göstərilməyinə belə deyək, hansı ərazidə, hansı nöqtədə olmasını təsbit edir. Və bu coğrafi koordinatları da həmən obyektin sistemində saxlanılır. Bu bir çox fəaliyyətlər üzrə faydalıdır. Əminəm ki, növbəti təlim əsnasında biz bu haqda geniş məlumat verəcəyik, hansı fəaliyyətlərdə bu istifadə olunur, necə imkanlar yaradır, hansı məlumatların taşınmasını üstünlüyü verir. Növbəti qeydiyyat prosesi isə mən sizə heyvanların qeydiyyatına dair olan hissəni göstərirəm. Burada da məlumatlar iki kateqoriyadır. Birinci məcburi məlumatlardır ki, bunlar olmadan heyvanın qeydiyyatı mümkün deyil. Yəni sistem olaraq, əgər bu məlumatlar əks olunmur, qeydə alınmır. İkincisi isə arzu olunan məlumatlardır. Arzu olunan məlumatlar gələcəkdə də daxil edilə bilən Dedim ki, bu məlumatlar heyvanın qeydiyyatı prosesində olan fərdi məlumatlardır. Artıq bu ilkin mərhələ başa çatdıqdan sonra heyvanın sistem üzərində təsbit olunması təmin olunur və ona dair olan bütün hadisələrin qeydiyyatı mümkün olur. Bununla bugünkü mövzu ətrafında təlim hissəsini mən bitirmək istəyirəm. Çünki digər mərhələlərdə artıq heyvanların sağlamlığı, onlardan götürülən laborator nümunələrin idarə edilməsi, vaksinasiya prosesləri və s. kimi fəaliyyətlərin qeydiyyatı məsələsi öz yerini alacaq. Bu da daha bir geniş mövzudur. Dinlədiyiniz üçün təşəkkür edirəm. Hal-hazırda yaranmış suallarınızı cavablandırmaq Hazıram, buyurun suallarınızı. Bildirəm daxil olan suallar üçün hal-hazırda onları səsləndirib cavablandırmağa çalışacağım. Birinci sual identifikasiya zamanı ölkəmizdə hansı təcrübədən istifadə olunacaq? Dünyada bir neçə qabaqcıl təcrübə var. Bu təcrübələrin hər biri bizim üçün faydalıdır. İstər Avropa İttifaqı dövlətlərinin təcrübəsi, istər bizə deyək, ənənələr baxımından, Belarusiya və ya Türkiyədə olan təcrübə hər biri öz-özlüyündə faydalıdır və təbii ki, bunlardan gələn biliklər artıq bizim fəaliyyətimizdə geniş istifadə olunacaq və çalışacağıq ki, artıq onlar çətinliklərin biz qabaqcadan həllinə hazır olaq. Növbəti sual, heyvanların identifikasiya olunması fermerə nə kimi xeyri var? Heyvanların identifikasiya olunması ilk növbədə heyvanların həmən fermerə məxsus olmasını təsbit edəcək. Bu, hardasa hüquqi müstəvidə heyvan sahibi olmanın bir təsbitidir ilk növbədə. İkinci, artıq bu heyvanlar üzrə dövlət tərəfindən aparılan
Dövlət vəsaiti hesabına hayata keçirilməsinin vaxtında ve düzgün planlaşdırılması mümkün olacak. Növbəti isə artıq bu fermer təsərrüfatında olan heyvanların sözdə yox, həm də əməli, yəni belə deyək, ondan məlumatlar əsasında sağlamlığı və sair kimi məsələlər barədə əsas yaradır. Eyni zamanda demək lazımdır ki, artıq bu sistemin qurulması ilə bağlı, belə deyək, identifikasiya olunmamış heyvanların, mənşəsi olunmayan heyvanların məhsul da mənşəyi qeyri-məlum olacaq. Və təbii ki, onların sağlamlıq vəziyyəti şübhə altında olduğuna görə onların məhsullarının da satılması fermer üçün müəyyən çətinlik törədəcək. Təbii ki, bu hər dəfə məhsullarından səciyyələnəcək. Çünki bu mütləqdir. Bunlar da tətbiq olunanmalıca praktik tədbirlər haqqında məlumat yoxdur. Buna nəzarət edən orqan hər bir məhsul partiyasının dəfələrindən müayinə etməli olacaq. Bu həm fermer üçün baha başa gələcək, həm də aidiyyatı qurumun işini artıracaq. Digər faydalardan biri də odur ki, artıq elektron sistem heyvanın hərəkətlərini, onun tarixçəsini, onun məhsuldarlıq göstəricilərini bilməyinə fermer üçün belə deyək də, bir məlumat bazası oynayacaq. Hansından ki, o faydalanıb təsərrüfatında seleksiya keçirilməsi də yararlana bilər. Növbəti sual, sistem nə vaxtdan tam olaraq istifadəyə veriləcək və bu prosedur necə olacaq? İlk olarak hal-hazırda Respublikamızda pilot olarak hemen sistemin tətbiqi Bakı, Sumqayıt ve Abşeron rayonunun ərazisində həyata keçirilir. Artık növbəti ildən mərhələli şəkildə Respublika ərazisində digər ərazilərdə de tətbiqinə başlanılacak. Nəzərdə tutulur ki, 22-ci il ərzində artıq Respublikanın əksəriyyəti ola bilsin ki, tam olarak ərazisini əhatə etmək nail olduq və sistemin tam işe düşməyi bu o deməkdir ki, artıq sistem üzrə fəaliyyət harda təmin olunur, həmin ərazilərdə tələbi qorulacaq və digər ərazilərdən daxil olanlarda həmin tələblərə bir vəzifə olacaq, bir tələb olaraq onlardan istənilir. Ona görə də ümid edirəm ki, yaxın bir il ərzində artıq sistemin tətbiqinə nail olmaq mümkün olacaq. O ki, qaldı əhatə məsələsini. Əhatə, belə deyək ki, hər bir proses müəyyən müddət tələb edir. Və bu müddət də, məsələn, əgər beynəlxalq təcrübəyə diqqət edirsək, 4 il, 5 il, 3 il nəzərə alınır ki, ölkəmizin də heyvanların sayı belə də çox böyük bir rəqəmə bağlı. Bu bizim üçün daha kısa reallaşması bu qədər. Yenə də suallar üçün təşəkkür edirəm. Növbəti görüşlərə dək xoşça qalın.